Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Kanala abunə olmağı və xəbərlərin daha çox insana çatması üçün paylaşmağı unutmayın. İyunun 29-unda qaydasız MMA döyüşü üzrə dünya və Avropa çempionu olmuş Fərhad Poladov Bakıda yol qəzasına uğrayıb. Fərhad Poladov hadisə zamanı ağır xəsarət alıb. O, sol ayağının və döş qəfəsinin sınığı diaqnozu ilə 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Həkimlərin səyinə baxmayaraq idmançımız ötən gün dünyasını dəyişib. Bakının Sabunçu rayonunda Bakı Olimpiya stadionunun qarşısında baş vermiş avtoqəzada xəsarət alan Shaolin ustası MMA döyüş növü üzrə dünya çempionu Fərhad Poladov vəfat edib. Bu barədə xəbəri 3 saylı şəhər klinik xəstəxanası yayıb. Qeyd edək ki, dünən Bakı Olimpiya stadionunun qarşısında yol nəqliyyat hadisəsi baş verib. 1993-cü il təvəllüdlü Fərhad Poladovun idarə etdiyi Niva və Hyundai markalı avtomobillər toqquşub. Döş qəfəsindən və sol ayağına sınıq xəsarətləri alan idmançı 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Dünya çempionunun qardaşı Kamran Poladov qəzanın təfərrüatları barədə danışıb. Stat. Subay oğlan idi. İllərdir ki, Fərhad avtomobil idarə edirdi. Bu barədə danışmaq çox çətindir. Qəzada onun daxili orqanları dağılmışdı. Sonra o, 2 gün yarım xəstəxananın reanimasiya şöbəsində qaldı. Həkimlər əməliyyat etdilər. Göstərilən bütün tibbi yardımlara baxmayaraq onun həyatını xilas etmək mümkün olmadı. Statın sonu. Göyçay rayonunda məmurlar kütləvi şəkildə işdən çıxmaq üçün ərizə yazdılar. İşdən çıxmaq üçün edilən kütləvi müraciətlərdə səbəb kimi səhhətlərində yaranan problem olduğunu bildirsələr də əldə etdiyimiz məlumata görə kütləvi işdən çıxmaların səbəbi Göyçay rayon icra hakimiyyətinin başçısının idarəçiliyi ilə bağlıdır. Yazılan ərizələr barədə prezident aparatına məlumat verilib. Göyçay icra hakimiyyəti istefa ərizəsi ilə bağlı yayılan məlumatlara münasibət bildirib. Göyçay İcra Hakimiyyəti Başçısının müavini İctimai, Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Zivər Zeynalova deyib ki, bu məlumatların hamısı tam absurddur və yalandır. Həmin ərizələr imzalarla birlikdə saxtalaşdırılıb. Ərizələrdə adları qeyd olunan işçilər özləri də təəccüb içindədirlər. Göyçay rayonunda 61 nəfər məmur vəzifədən çıxmaq üçün yerli icra hakimiyyətinə rəsmi müraciət ünvanlayıb. İşdən çıxmaq üçün edilən kütləvi müraciətə səbəb kimi səhhətlərində yaranan problem olduğu bildirilsə də, əldə etdiyimiz məlumata görə kütləvi işdən çıxmaların səbəbi Göyçay rayon icra hakimiyyətinin başçısının idarəçiliyi ilə bağlıdır. Belə ki, idarə və müəssisə rəhbərləri, kənd icra nümayəndələri, kənd bələdiyyə sədrinin başçının tələbi ilə kütləvi istefa ərizəsi yazmalarına səbəb icra başçısı Mehdi Səlimzadənin onlardan külli miqdarda rüşvət tələb etməsi iddiasıdır. Göyçay rayon icra hakimiyyəti kütləvi istefa ərizəsi yazmaları ilə bağlı yayılan məlumatlara münasibət bildirib. Göyçay icra hakimiyyəti başçısının müavini İctimai, Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Zivər Zeynalova bildirib ki, yayılan məlumatlar həqiqəti əks etdirmir. Stat. Həmin ərizələrin yayılmasından xəbərimiz var, oxumuşuq. Bu məlumatlar hamısı tam absurddur və yalandır. Həmin ərizələr imzalarla birlikdə saxtalaşdırılıb. Ərizələrdə adları qeyd olunan işçilər özləri də təəccüb içindədir. Çünki ərizələrdəki xətt və imzalar adları qeyd olunan şəxslərə aid deyil. Həmin şəxslərin hamısı öz işlərinin başındadır. Statın sonu. İcra başçısının müavini qeyd edib ki, yayılan ərizələrdə adları qeyd olunan Göyçay rayonundakı idarə müəssisə rəhbərləri kənd icra nümayəndələri və bələdiyyə sədrləri hüquq mühafizə orqanlarına müraciət edəcəklər. Yeni təyin olunmuş Müdafiə Sənayesi Naziri Mədəd Quliyev islahatlara başladı. Nazir rəhbəri olduğu qurumda korrupsiyada, qohumçuluqda adı hallanan şəxsləri vəzifəsindən azad etməyə başlayıb. Nazirlikdə bəzi məmurlara isə xəbərdarlıq edilib. Xəbər verdiyimiz kimi Müdafiə Sənayesi Nazirliyinin aparat rəhbəri Üzeyir İsmayılov vəzifəsindən azad olunub. Bununla bağlı Müdafiə Sənayesi Naziri Mədəd Quliyev müvafiq əmr imzalayıb. Prezident İlham Əliyevin 20 iyun 2019-cu il tarixli sərəncamı ilə General Polkovnik Mədəd Quliyev Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi vəzifəsindən azad edilərək, Müdafiə Sənayesi Naziri təyin olunduqdan sonra qurumda artıq ciddi islahatlara başlayıb. Nazir rəhbəri olduğu qurumda korrupsiyada, qohumçuluqda adı hallanan şəxsləri vəzifəsindən azad etməyə başlayıb. Nazirlikdə bəzi məmurlara isə xəbərdarlıq edilib. Sabiq nazir Yavər Cəmalovun vəfatından sonra Müdafiə Sənayesi Naziri postuna gətiriləcəyi deyilən qohumu Üzeyir İsmayılovu Mədəd Quliyev müvafiq əmr ilə vəzifəsindən kənarlaşdırıb.
Üzeyir İsmailov Yavər Cəmalovun qardaşı Əli İkram Cəmalovun kürəkənidir. İstisna edilmir ki, Mədəd Quliyev bundan sonra adı dəfələrlə korrupsiya qalmaqalında hallanan müavini Yahya Musayevi də vəzifəsindən kənarlaşdıracaq. Yavər Musayevin adı sabiq Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun adamları ilə iş birliyində hallanır. Təbii ki, Mədəd Quliyev bu iş birliyindən xəbəri olan ən yüksək rəsmi şəxsdir. Çünki Eldar Mahmudovla bağlı bütün araşdırmalar Mədəd Quliyevin imzası ilə həyata keçirilib. Cənub qaz dəhlizinin əsas segmenti olan Trans-Anadolu təbii qaz boru kəməri TANAP 1 iyuldan 2019-cu il tarixindən etibarən Azərbaycan qazının Avropaya nəql edilməsi üçün hazır vəziyyətə gətirilib. Azərbaycan və Türkiyənin uzunmüddətli strateji enerji əməkdaşlığının mühüm bəhrələrindən olan TANAP layihəsi tamamlanıb. Bu barədə SOKAR məlumat yayıb. Cənub qaz dəhlizinin əsas segmenti olan Trans-Anadolu təbii qaz boru kəməri 1 iyul 2019-cu il tarixindən etibarən Azərbaycan qazının Avropaya nəql edilməsi üçün hazır vəziyyətə gətirilib. Dəhlizin son segmenti olan Trans-Adriatik boru kəməri layihəsi də tamamlandıqdan sonra Azərbaycanın Şahdəniz 2 layihəsi çərçivəsində çıxarılan təbii qaz, TANAP və TAP kəmərləri vasitəsilə Avropaya nəql ediləcək. TANAP tarixə Türkiyə, Yaxın Şərq və Avropanın ən uzun və ən geniş diametrli təbii qaz boru xətti kimi daxil olub. İyulun 1-də Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin N saylı hərbi hissəsində müddəti həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması mərasimi keçirilib. Heydər Əliyev də təxris olunanlar siyasındadır. İyulun 1-də Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin N saylı hərbi hissəsində müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması mərasimi keçirilib. Mərasimdə Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti Mehriban Əliyeva da iştirak edib. Təxris olunan əskərlər sırasında Azərbaycan prezidentinin oğlu, burada hərbi xidmət keçən Heydər Əliyev də var. Elə bugün Müdafiə Nazirliyi Azərbaycan ordusu üçün yığılan pulun miqdarını açıqladı. İyulun 1-nə dək silahlı qüvvələrin yardım fonduna daxil olan vəsait açıqlanıb. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan Respublikası Prezidentinin 2002-ci il 17 avqust tarixli 755 nömrəli fərmanı ilə təsdiq edilmiş silahlı qüvvələrə yardım fonduna cari il iyulun 1-nə dək 100.742.334 manat 19 qəpik, 213.577.88 sent, 16.936 avro və 5.000 rubl vəsait daxil olub. Prezident İlham Əliyev UNESCO-nun baş direktorunu qəbul edib. Görüşdə mədəniyyətlər arası dialoqa toxunan Prezident İlham Əliyev Bakı prosesinin artıq böyük qlobal platformaya çevrildiyini və müxtəlif beynəlxalq təşkilatlar tərəfindən dəstəkləndiyini söyləyib. Bugün Prezident İlham Əliyev UNESCO-nun baş direktoru Audrey Azoulay-nın rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Azərbaycan ilə UNESCO arasında əməkdaşlığın uğurla inkişaf etdirildiyi bildirilib. UNESCO-nun İmumdünya İrs Komitəsinin 43-cü sessiyasının Bakıda keçirilməsinin əhəmiyyətinə toxunulub. UNESCO-nun baş direktoru Azərbaycanın mədəniyyətlər arası dialoqa verdiyi töhfəni yüksək qiymətləndirib ölkəmizdə mədəni və tarixi irsin qorunması və təbliği istiqamətində görülən işlərin əhəmiyyətini qeyd edib. Audrey Azoulay Azərbaycanın Elm Müzeyinin təsis edilməsi təşəbbüsünə UNESCO-nun dəstək verdiyini də nəzərə çatdırıb. Avropa Şurasının rəhbəri fövqəladə samitin işini dayandırıb. Buna səbəb Avropa Komissiyası sədri postuna namizədin təyin edilməsi üçün danışıqların aparılması olub. Avropa Şurasının rəhbəri Donald Tusk fövqəladə samitin işini dayandırıb. Buna səbəb Avropa Komissiyası sədri postuna namizədin təyin edilməsi üçün danışıqların aparılması olub. Məlumata əsasən zirvə toplantısı Tusk tərəfindən dayandırılıb. O, liderlərlə iki tərəfli görüş keçirəcək zirvə toplantısı iki tərəfli danışıqlar bitdikdən sonra dayandırılacaq. Nəhayət ki, bütün dünyanın gözlədiyi növbəti Trump və Kim Chen In görüşü baş tutub. Özü də özünü bütün dünyadan təcrid edən Şimali Koreyada. Beləliklə, Trump tarixə Şimali Koreya torpaqlarını ayaq basan ilk Amerika prezidenti kimi düşdü. Bu arada Trump Kim Chen In-i Amerikaya Ağ Evə dəvət edib görünür, Şimali Koreya qapılarını dünyaya açır. ABŞ prezidenti Donald Trump Şimali Koreya lideri Kim Chen In ilə hərbsizləşdirilmiş zonada görüşüblər. CNN yazır ki, ABŞ prezidenti bu görüş barədə
2 gün əvvəl Twitterdə yazıb və Şimali Koreya lideri ilə əl sıxışıb salamlaşmaq istədiyini deyib. Görüşdən sonra Donald Trump Şimali Koreya ərazisinə ayaq basıb və bu addımı atan ilk Amerika prezidenti olub. Trump bunu böyük irəliləyiş kimi qiymətləndirib. Kim Chen In Donald Trumpın Twitterdə onunla görüşmək istədiyi barədə danışıb. Mən Trumpdan Twitterdə açıq görüş dəvətinə təəccübləndim, onunla yenidən görüşmək istərdim, deyə Kim Chen In deyib. ABŞ prezidenti jurnalistlərə açıqlamasında Kim Chen In-i Ağ Evə ABŞ-a dəvət edəcəyini deyib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər, sabah görüşmək ümidi ilə hələlik.